2020-2021-ci dərs ilində ölkənin bütün ümumtəhsil müəssisələrinin birinci siniflərinə elektron qaydada şagird qəbuluna başlanılıb. Birinci sinifə qəbul üçün Azərbaycan bölməsi üzrə elektron qeydiyyatdan keçən valideynlər artıq martın 13-ü saat 11:00-dan etibarən məktəb seçimini həyata keçirirlər. Birinci siniflərə elektron qəbul proqramında məktəb seçimi və müsahibəyə yazıl funksiyaları aktivləşdirilmişdir. Azərbaycan bölməsi üzrə birinci siniflərə şagird qəbulu, məktəblərə sorğu yerləşdir, məktəb seçimi mərhələsində artıq valideynlərimiz iştirak edə bilərlər. Tədris digər dillərdə aparılan birinci siniflərə qəbulda isə müsahibəyə yazıl belə deyək ki, bölməsi üzrə müsahibə komissiyalarında uşaqların iştirakı üçün yəni qeydiyyatdan keçə bilərlər. Qeyd edək ki, birinci sinifə qəbul prosesi sentyabrın 14-ünə dək davam edəcək. Elektron qeydiyyat zamanı çətinlik çəkən valideynlər müvafiq alternativ qeydiyyat mərkəzlərinə müraciət edə bilərlər.